Cümhuriyyət tədqiqatçıları onu Azərbaycanın müstəqilliyi uğrunda şəhid adlandırır və əlavə edirlər ki, o elə parlaq şəxsiyyətdir ki, onun haqqında nə qədər danışsan azdır. Nəsib bəy Yusif bəyli orta təhsilini Gəncə gimnaziyasında başa vurduqdan sonra 1902-ci ildə Odessa Universitetinə daxil olub və birinci Rus inqilabı ərəfəsində siyasi fəaliyyətə başlayıb. O, universitetdə Azərbaycanlı tələbələr tərəfindən yaradılan Azərbaycan Həmyerliləri Təşkilatının başçılarından biri idi. Çar hökuməti 1907-ci ildə Odessa Universitetini müvəqqəti bağladıqdan sonra Nəsib bəy Krımda görkəmli siyasi və ictimai xadim İsmail bəy Qaspıralının redaktor olduğu Tərcüman qəzetində məqalələrlə çıxış etməyə başlayıb. Ümumiyyətlə, Nəsib bəy 20-ci əsr Azərbaycan-Kırım ədəbi-mədəni əlaqələrinin əsasını qoyanlardan biridir. 1909-cu ildə Gəncəyə qayıdıb, orada Ruhani mədrəsəsində müəllimlik edib. Sonrakı illərdə Gəncə cəmaatının etimadını qazanıb, şəhər bələdiyyəsinə seçilən gənc vətənpərvər ziyalı tez-tez Bakıya gəlir. Açıq Söz qəzeti ilə əməkdaşlıq əlaqələrini qurur. Bununla da həmin nəşrin ona məsləkcə yaxın olan redaktoru Məhəmməd Əmin Rəsulzadə ilə siyasi işbirliyinin təməli qoyulur. 1917-ci ildə Azərbaycanın muxtariyyəti uğrunda mübarizə aparan Türk Ədəmi Mərkəziyyət Partiyasını yaradıb. Azərbaycan Ədəbiyyatı Tarixi əsərinin müəllifidir. Nəsib bəy Yusif bəyli Azərbaycan türklərinin tanınmış liderlərindən biri kimi məşhurlaşıb. Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarından olub. Fətəli xan Xoyskinin başçılıq etdiyi ilk üç kabinetdə Maarif Naziri, daha sonrakı iki kabinetdə isə Baş Nazir, eyni zamanda Daxili İşlər Naziri olub. 1919-cu ildə Azərbaycan Xalq Cümhuriyyətinin Paris Sülh Konfransında de-fakto tanınması Nəsib bəy Yusif bəyli hökumətinin fəaliyyət dövrünə təsadüf etdi. Bu xəbəri xalqına sevinclə çatdıran Baş Nazir bəyan edirdi. Azərbaycanın müstəqilliyi Böyük Avropa Millətlərinin Ali Şurası tərəfindən yekdilliklə tanınmışdı. Cümhuriyyətin 4-cü və 5-ci hökumətlərini quran Nəsib bəy Yusif bəylinin ən ümdə qayəsi ölkə iqtisadiyyatını diriltmək və Azərbaycan dövlətini bolşevik və dinikin təhlükəsindən qurtarmaq idi. Həmin zaman ölkənin təhsil sistemində əlamətlər hadisələr baş verdi. Bakıda universitet açılmış. Habelə azərbaycanlı gənclər Avropanın qabaqcıl ali məktəblərinə oxumağa göndərilmişdi. Lakin 27 aprel 1920-ci ildə bolşevik işğalı nəticəsində gənc cümhuriyyət süqut edir. Nəsib bəy Yusif bəyli may ayının əvvəllərində Tiflisə getmək istəyərkən Yevlax yaxınlığında öldürülür. Nəsib bəy Yusif bəyli bizim Azərbaycanlı.